Salam YouTube, mən Sara, tekrar kanalıma hoş geldiniz. Bugün mən vlogmasının ilk videosunu çekirəm. Bugün dekabrın 1-idir və bugün biz evimizdə yolka quracağıq. Hal-hazırda mənə kömək eləyəcək Pərviz və Elmir. Bir yerdə biz yolkamızı quracağıq. Əgər sizə də maraqlısa, baxmağa davam edin. Okay, meanwhile mən də iruşqaları açacağım. Mən hər il adətən iruşqaları qəzet kağızlara mükürəm ki, qırılmasın. Çünki mənim iruşqalarım oyuncağı. Bu da ödəbəsin, rəssin alın. Yolka dedim əvvəldə, gerek onda şam ağacı deyərdim. Şam ağacı. Yeni şam ağacı. Tamam, gəlirəm. Birinci bunun ayağından başlayıb, elinə bir ayağı. Tamam, bir dənə sən onu götür, qaldır. Bu ən aşağı qaldır. Aşağı birinci bu yerləşdir. Kommentlerde istəyirsiniz yaza bilərsiniz ki, yeni ildə evdə təbii şam ağacı yoxsa süni? Mən şəxsən süni. Vizual olaraq təbiini xoşlayıram. Məncə təbii daha gözəl görünür. Amma kəsib atırlar küçəyə axı burada. Aynən, aynən. Burada şey olar. Sən Christmas'dan bir hafta sonra çıxırsan küçəyə ki, bütün hər tərəf atıblar küçə ağacı. Mən ən çox pis olduğum şey odur ki, hər Christmas'dan sonra New York'da küçələrdə görürsən ki, nə qədər yolkalar, şam ağacları, yani təbii şam ağacları. Yəni, onu eləmək də, şey deyə bilərsiniz, məsələn, buradakılar, yəni, evində işlətdiyin torpaqda saxla, ölməsin. Aynen. Sonra apar təbiətdə iki təzinə ağacları. Okey, bunlar, onlar şamı düzəltsinlər, mən də... İnsan zaten özü şey olur, sonra budaqları, mən bunu çıxarım. Yok, kan figuşkalarını. Göstərdim. So beautiful! Bunlar hamısı, by the way, glassdır yani. Bir de ben yolkada gül xoşlayıram. Bilmiyorum. Mesela çünkü adeten şam ağacı deyende gül aslında adama çok da ağla batmırdı. Çünkü şam qış ağacıdır. Ama gül de yaza məxsus bir şeydir. Ama bilmiyorum. Mənim xoşum gəl belə yaz gülləri şam ağacının üstünde olanda ya da belə. Ya da belə. Geçen görsənlər məncə. Hə. Hayatımda ilk dəfədir vlogmas çəkirəm və ilk dəfədir Christmas ağacı düzəltmə çəkirəm. Lavan bir çikolendirə. Lavan bir çikolendirə sanki. Hə. Bir de yani pusu buraların böyle açırsan ki daha bir puşüstü görsənsin de. Şu? Şu. Next step. Tabii ki. Işıqlar. Çayana başlıq mələyə var idi. Mələyə burada, mələyə xırda eləyərik də. Mələyə bura girəcək. Mələyə bura girəcək, hə. Mələyə bu arada yolkamızın başına taxtığımız. Ulduz əvəzinə mən mələyə almışam. Məncə ulduz çox şeydir. Klişe. Yəni, hamı ulduz eləyir. Mən dedim, mələyə olsun. Mələyə məncə geçirik. Bizdə tərəf keçən deyəsən biraz Rus yolkasıdır deyə, Ruslarda qırmızı ulduz var. Ulduz olur. Məncə elə şey, Amerikalıların Christmas'ında belə bir ulduz olur. Ulduz, normalda ulduzdur zaten. Rockefeller'da şey var. Mələk çox az yerdə. Mələk olur. Mələk çox belə katolik şeydir əslində. Yəni təbii ki biz katolik deyirik, sadəcə olaraq. Figur xoşuma gəlir, figur qəşək figurdur. Mənə meanwhile. This is so beautiful. Sonra, ay bundan çok hoşum gelir mesela bu prezervatif olanı. Ben de çok şeydi. Sonra, abi mesela çünkü bu da şey değil, bu şişe değil ama geçeydi bence. Tamam, sağ verim hadi. Şar bit formalı. Bu nereye gezdi? Gerek içeride şey olsun ha. Bunu da çok ucuz almıştım. Bunu 30-40 sent almıştım yanımdaki. Bunlar da yine 20 sente de almıştım çok ucuza. Bunlar da ya sen Lotless'ten almıştım ama bu birileri bunu şeyden birisi şişe olanlar şeyden almışım. Target'ten almışım. Biraz daha sık gelirim. Bayağı şey getti. Bilmem üstü görsen yoksa yok. Joy yazılıp üstüne. Bu da geçeydi mesela. Bu da Noel yazılıp. Başına fırlayıp sonra bunun içine öyle gizledim. İndi premier fırladığında salmağa çalışıyorum. Eğer hepimden artık təcrübəsiz fırlamsa bu videonu so sorry çünkü bir defa da böyle bir video çekiyorum. Tamam, espri çok güzel. Bu arada ben hansı ağılından vlogmasa başladım, o da ayrı bir sualdı çünkü 25 gün boyunca her gün video çekmek, video editlemek ve video paylaşmak.
It's a big deal. Ümid edirəm. Sizdə alnımın akıyla bu 25 günü tamamlayaram. Çünki böyük işin altına girirəm. 25 gün boyunca hər gün video çəkmək, editləmək və paylaşmaq. Ümid edirəm, çatdırarım. Bu eyni setdir deyə eyni yuşqalar çəkdir. Bir də məsəl üçün mən kəndi konularım var. Bunlar əsr kəndilərdir. Əsrdən də kəndilərdir. Bunlar bu Oğuzistan almışdır. Bunlar bəlkə də orucu suroku çıxıb Allah bir küçül bundan qabaq almışdır. Amma yəni yemək üçün deyil, bunu ilk kimi yolkanın üstünə taxarım. Sınav verəm, sənə də dur. Sözümüz lazım olsa bunu çəkəz. Bunu Target-dən almışdım. Çox qəşəy, çünki balaca-balaca muncuqlardan. Böyle bir şey. Deyirəm fokus deyirəm, amma fokusdan. Böyle bir şeydi. So beautiful. Bu neydi? IPS. Bunu da Target'dan almıştım. C for pelvis ve S for sarı. Pelvis de sarı. Postscriptum. Bizim insanlarımız ne maraqlıdır pelvis PS. PS. Bir de böyle şeyler. Ben koşum geldiler. Esir ve Christmas şey. Abi hava şey. Bir de böyle şeyler var. Bunları da çok şirindirəm önce. Ve en hoşuma gelenler. Çok güzel değil. Bence çok güzel. En hoşuma gelenlerden yine bir daha. Ben yerini bitirmemişsin. Isn't it beautiful? Ben bu burada da. Ben bunu Lotless'te gördüm. Yumuşkaların dibinde, indirimde, en diblerde bir yerlerdeydi. Hiç kim görmemişti. Bir tane bu kalmıştı. 20 centiydi, 30 centiydi. Yani çok ucuz almıştım yanımda. Öyle diyeyim. Isn't it beautiful? So beautiful. Bu da cookie. Kutumenlerimiz var böyle. Kesirlerle Ayrıca mən yolkanı qutarandan sonra yolka crazy bir şey oxşuyur. Çox dəli görsən. Çünki üstündə hər şey var yəni. Qar dənəciklərindən tut, güllərə qədər, işıqlardan tut, oyuncaqlara qədər. Çox xaotik bir yolka olur adətən yolkamız. But I like it. Bu da mənim düzəltdiyim şeylər. Bu daha uzun idi hətta. Sadəcə olaraq itə-itə artıb. Axırda bu qaldı. Bu arada Vlogmas'da nə tərz videolar gözləyirsiniz. Yəni mənə ideya verin çünki mənim heç bir fikrim yoxdur. Təbii ki müəyyən bir plan qurmuşam. Artıq 25 dənə ideyam yazılıdır. İndi bir-bir onun planını qururam. Hansı günlərdə necə çəkim ya da hansı saat aralıqlarında onları editləyim ki çatdırım. Yəni çalışacağam hər gün elə planlayım ki artıq bu günün axşamı yatanda artıq səhərə günə paylaşacağım video hazır olmuş olsun. Əgər sizin vlogmas video ideyalarınız varsa, xüsusilə New York-la bağlı, kommentlərdə mənə bir şey xəbər edərsiniz. Yavaş, üç nəfər verə bilmək, ötürək edirəm. Zərin, ötürək edirəm, mənə atın. Jingle bell, jingle bell, jingle bell rock. Jingle bell swing and jingle bells ring. Snowing and blowing, a bush of fun. Jingle bell, jingle bell, jingle bell rock. Jingle bells, time, jingle bells. Sen istersen onu tapıcı. Alayım mı ya? Nice. Ben çok keşif oldum. Evet. Ben şimdi söndürüm bakalım. Nasıl yani? Yo, böyle çekmeyin tamam mı? Akılda öyle gösterdi. Ben seni nice. Keşif oldum. Meleğin akılda takar. Dur üstüne. Gip bütün beziye. Akılda meleğin. The rock the night away. Jingle bell time is a swell time to go gliding in the one horse lane. Giddy up, jingle horse, pick up your feet. Jingle around the clock. Mix and a mingle in the jingling feet. That's the jingle bell. Yolkanın altına koyarım. Hadi geçeceksin. Bunu da Target'ten almıştım bu arada. Nice.
Tadam! Okey dostlar, yolkamız hazır. Gördüyünüz kimi. Ümid edirəm bu videonu beğendiniz. Ben ilk defa da böyle bir video çekerim. Ona göre de biraz naşa alındısa da. Sorry. Ümid edirəm yolkamızı beğendiniz. Ben çok beğendim. Biraz haotik görsəniz de bence çok şirindi. Birazdan onsuz da sizi daha yakından yolkanı göstereceğim. Buraya da baktığınız için çok sağ olun. Gələn vlogmas videolarında görüşürük. Şeydi. Bir şey görseniz. Ben bir tane çek yolkayla. Kamerayı çevirmem lazım. Ne kadar emeğimiz var. Yeter görseniz. Köşe. Bir. Şimdi Halloween bir yolkayla yeni bir yolkayla değiştirin. Tebrikler. Bu da gitti, bir de gelen çıkmak üzere.